Azərbaycan televiziyasının operatoru 1989-cu il təvəllüdlü Sirac Abuşov və Azərtacın əməkdaşı Məhərrəm İbrahimov Kəlbəcər rayonunda xidməti vəzifələrini yerinə yetirərkən minaya düşərək həlak olublar. Pravda az xəbər verir ki, bu barədə Az TV sədri Rövşən Məmmədov öz Facebook hesabında məlumat verib. Baş verən hadisə erməni vandalizminin və düşmənin mülki şəxslərə qarşı törətdiyi cinayətlərin daha bir nümunəsidir. Azərbaycan televiziya və radio verilişləri gəsici adından hər iki həmkarımızın ailəsinə dərin üzünə başsağlığı verir, onlara Allahdan rəhmət diləyirik. Həmkarlarımız xatirələrimizdə işinin peşəkarı mərd və cəsur şəxslər kimi qalacaqlar deyə Məmmədov qeyd edib. Hadisə zamanı Az TV-nin rejissoru Emin Məmmədov, nəqliyyat vasitəsinin sürücüsü və kənd sakini yaralanıb. Az TV-nin hadisə yerindən yayımladığı videonu videomuzun aşağı açıqlama hissəsinə əlavə edirik.